Bismillahirrahmanirrahim. Bağışlayan ve mehriban Allah'ın adıyla. Salam əziz ve hürmetli tamaşaçılar, sevimli izleyiciler, akşamınız, her vaxtınız xeyr olsun inşallah. Hazırlar, çok sevinirik ki, bir daha ilahi ziyafet programı vasitəsilə Səhər kanalının canlı efirindən siz əzizlərin qulluğundayıq və siz gözəl baxışlarınızla bizim verilişi izləyirsiniz. Hazır taat ve ibadetleriniz kabul olsun, xüsusilə Şəbhayi Qədr, Qədr geceleri ve Hz. Mevlül Müvahidin, Hz. Ali Aleyhisselam'ın azadarlıq günleri, eminim ki, dünən gecədə hamınız Qədr gecəsini ehya edibsiz, əmallarını yerinə yetiribsiz və əzadarlıqlarınızı da, eminim ki, mükemmel şəkildə həyata keçiribsiz. Hamınızdan iltiması dua varımızdı. Əzizlər, münacat bölməmiz hazırdı. Birlikdə görək, qayıdıb yenə də sizinlə birlikdə olacaq. Buyurun. Olduğu kimi karşında xəcalətliyəm. Ama sen en büyük bağışlayansan. Necə saadetliyəm ki senin bəndənəm. İlahi, sonsuz rəhmətinə ümid bağlamışım. Ne yaxşı ki tənhalığımın zirvəsində sen varsan da əllərindən tutursan. Məni tənhalığıma bırakmırsan. İlahi, ən gərgin anlarımda səni yadıma saldıqda ürəyim sakitlik tapar. Çünki könüllərin, qəlblərin dinciliyi sənsin ağ. Ey mənim mehribanım, üzümə deyil, ürəyimə bax. Sözümə deyil, dilimə bax. Əlindən tut, yardım etmə. Məni qaranlıqlar, zülmətlər içərisində tək qoyma. Məni tək tənha buraxma ki, sənsiz heç nəyəm. Ey kimsəsizlərin mehriban pərvərdigarı, bu pərişanlıqlar içində yalnız buraxma məni. Sən olmasan, tək başıma nə edə bilərəm? Öz bataqlığımdan necə qurtula bilərəm? Əli boş dərgahına üz tutmuşam. Ey minnətsiz mehribanlığın mənşəyi, əlimi buraxma. Məni çarəsizliyimdə buraxma, ey mehribanım. Amin. Ya Rabbən, amin. Bəli, əzizlər, eşitdik gözəl münacatı əməkdaşımın səsi ilə hamınızdan iltimas dua varımızdır. Bugün Ramazan ayının 21-ci günü və demək olar ki, Həzrəti Ali Aleyhisselamın şəhadətinin il dönümü günüdür. Bir daha həmin münasibətlə hamınıza başsağlığı veririk və təsliyyət ərz edirik. Ancaq əzizlər, Ramazan ayının 3-cü 10 günlüyünə daxil olmuşuq və rəvayətlərə əsasən Həzrəti Peyğəmbərimizdən nəql olur ki, 3-cü demək olar ki, 10 günlük cəhənnəm otundan xilas olmaq 10 günlüğüdür. İnşallah ki, Allahın məğfirəti və rəhməti hamımızın halına şamil olar və hamımız demək olar ki, öz payımızı bu gözəl aydan götürməyi bacararıq inşallah. Əzizlər, hər gecə olduğu kimi bu gecədə studiyomuzda əziz qonaqlarımız var. Təqdim eləyəcəyim sizə inşallah ki, gözəl baxışlarınızı bizlərdən əsirgəməzsiniz və bugün də verilişimizi izləyəcəksiniz inşallah. Verilişimizin bugünkü qonağı Hazreti Hüccətül İslam və Müslümin dinşünas alimimiz Cənab-ı Ağayı Möhsün Əlizadədir. Hacı ağa, xoş gəlibsiz verilişimizə. Taat və ibadətləriniz qəbul olsun inşallah. Çox təşəkkür edirik ki, təşrif buyurub gəlibsiz. Buyurun, əgər tamaşaçılarımızla söhbətiniz. Xahiş edirəm, salamatınız. Əuzu billahi minəşşeytanirracim, bismillahirrahmanirrahim. Bəndənə cəlal əl-əlbi, Hazreti Ağanın xidmətinə və bütün
tamaşaçılarımız iki gözəl anlarda evlərinə qonağı, hamlarının xidmətinə salam ərzada bir ehtiram varımdır. Allah bir ehtiramı füyuzat-ı mahum barək eləməzən hamlarımızın oruç namazlarımızı qəbul olunmuş ibadətlərdən və itaatlərdən hesab eləsin inşallah xidmətimizdə. İlahi amin, ilahi amin. Bizim deyilə duamız budur inşallah. Hamımız o demək olar ki, ləyaqəti tapaq ki, Allahın məğfirətinə daxil olaq inşallah. Hacı Əlizadə, bu gecələr tam şəkildə məlumdur. Həm Qədr gecələri, həm Həzrəti Əmir Əleyhisselama mənsubdur. Və bu gecə demək olar ki, Həzrətin Şam-ı Qəribanıdır. Şəbə, yəni 22-ci, Ramazan ayının 22-ci gecəsi. Sözü verək sizə, bu ayın fəzilətləri, demək olar ki, Həzrətin fəzilətləri və Qədr gecələrin ümumiyyətlə bu günlərlə təsadüfü. Buyurun, eşidirik siz. Başlayın. Ərz edəyim xidmətçə, Cənab-ı Ayələvi əziz, əziz və hürmətli görənlərimiz, bu gecələrin fəzilətləri haqqında gəl istəyək biz danışaq və münasibəti ki, bu gecədə bizim varımızdır. Bu tərəfdən Şəb-i Qədr və bu tərəfdən də Şam-ı Qəribani bir şəxsiyyəti ki, bunun çehrəsi asmanı bir çehrədir, hüccət-i ilahidir, Allahın xəlifəsidir yer üzündə, Əmir-əl-Mömin Ağaliyyə ibn Əbi Talib əleyhissalamdır. Mənim gönlüm istəyərdi bu gözəl anlarda Əmir Əl-Möminin fəzilətləri haqqında danışam. Mütləq, bəli, eşidirik. Bəran ki, biz bu mövzunu yaxşı başa düşək, yaxşı dərk eləyək. Bizim sünni qardaşlarımız və üləma-i şiə bu mövzunu hamısı sərahətlə qəbul edirlər ki, 300 mərtəbədən izafə Əmir Əl-Möminin Allah Quranda fəzilətlərinə işarə eləyir. Müstəqim və ya qeyri-müstəqim. Din böyüklərimiz, şiə müştəhidləri, alimləri bu mövzunu çoxdər açıqlayırlar və ərz eləyən məhzər və bu mövzunu çoxdər umum arasında qoyurlar kitablarda və bizim rivayə hadislərimizi təbiyin ilə məqliqdə. Buyururlar ki, Əmir Əl-Möminin əlavə bəri bu 300 dənə ayə, ayrı bir ayət da müstəqimən Əmir Əl-Möminin əcuradır. Əd-cümlə tətir ayəsi, Əd-cümlə vilayət ayəsi, Nəcva ayəsi. Ərz eləyin məhzərcə bunların hamısı Əmir Əl-Möminin fəziləti haqqına dəlalət edir. Bunu görsədir ki, Əmir Əl-Möminin nə cür şəxsiyyətdir. Bunlardan keçəndən sonra sədr İslamda əvvəli şəxsiyyət işi Peyğəmbərə iman gətirir Əmir Əl-Möminindir. Nəqəd ayat işi Quranda gəlir, ya əyyuhəlləzinə amənu ki, 85 ayə hüdudundadır. Ki, istinad edirlər Əmir Əl-Möminlə. Deyirlər, Əmir Əl-Möminin əvvəli şəxsiyyətdir ki, Peyğəmbərə iman gətirdi. Bundan yuxarı gəl istəyək qəziyyə baxaq. Əhməd ibn Həmbəl, yeki yəz üləmai məzahib-i ərbəd, əhl-i sünnətin böyük alimlərindən ki, buyurur, 5 dənə xislət mərif edir Əmir Əleyhisselamın haqqına yetişməqliqə, fəzilətinə yetişməqliqə. Buyurur, mən ərad ən yənzürə ilə Adəm fi elmihi. Hər kəs istəyir Adəmin elmin görə. Və təvəccü bu işi bəhsimizin, bərnaməmizin, verilişimizin müsrətindən şayət xaric olə, mən istəyəm icazə özünə ərəbisini oxumuyam. Ta inşallah əzlərimizin məhsərindən çox istifadə edək. Buyurur, hər kəs istəyir Adəmin elmin görə. Hər kəs istəyir Nuhin əzm-i iradəsini görə. Axı, biləyirsiniz da, Nuh, ərz eləyəm xidmət üzrə 950 il ömr elədi. O qəd qəvi yoldu, daşı atdılar qabağına, söhbət elədilər, nə danışdı, dinin sözünü qəbulləmədilər. Vəli həmçinan əzm-i iradəsində qaldı, dayandı. Səbr elədi və öz risalətin, öz misiyasını tamama yetirdi. Ərz eləyəm xidmət üzrə buyurur, hər kəs İbrahimin helmin istəyə görə, bordubarısını görə. Həzrəti İbrahimi dedilər, düş ota, dedi çəşm. Dedilər, balonun gəti başını zib elə, dedi çəşm. Yox, yox idi. Peyğəmbərdən müvəhid idi. Çün müvəhid idi. Tohidi qəbul eləmişdi. Allahın vəhdaniyyətin ürəkdən bavər eləmişdi. Hədis Peyğəmbərdəndir. Əhməd ibn Həmbəli bunu nəql edir. Buraya hər kəs Musanın fitnəsinin zirəhliğini istəyir görə və hər kəs istəyir İsanın zohdu təqvasını görə. Neyləsin? Fəliyən zor. Elə Əli ibn Əbi Talib əleyhissalam. Baxsın Əmir Əl-Möminin camalına, Əmir Əl-Möminin hərəkətinə, Əmir Əl-Möminin vicəciklərinə, xislətlərinə, o ki, mühimmidir, sirə-i əməli Əmir Əl-Mömininə baxsın. Biz Əmir Əl-Möminindən danışanda, məxsusən bu gecələr, səy eləyəğin Əhl-i Beyt özü buyurur da, əinuna, özünüzü bizə oxşadın, şəbahət tapın biz Əhl-i Beytlə, sinxiyyət tapın bax biz Əhl-i Beyt Peyğəmbərlə. Əmir Əl-Möminin ərz eləyən məhzər və o ki, bizə mühimmidir, bu gecədə istəyək, Əmir Əl-Möminin sirəsidir. Bir şəxsiyyət ki, ərz eləyən məhzər üzrə Peyğəmbərin damənində tərbiyyət tapdı.
necə insan gedər sayəsi də bundan, Əmir əl-Muminin həmanəndi o sayə Peyğəmbərin kənarında idi, rikabində idi və canana Peyğəmbərdən difa elədi. Özün təhlükəyə saldı, ta Peyğəmbərin canı salim qalsın. Əmir əl-Muminin fəziləti haqqında gəl istəyək bir söhbət eləyək. Bir şəxsiyyətdir ki, İslamın əvailində ki, 40 nəfər Peyğəmbərin famili cəm oldular Allah Quranda ki, buna da işarə eləyik. Və ənzər əşirət əkəl əqrəbin, ya Peyğəmbər, el famülü cəmləcindən onlara dini təbliğ elə, Əmir əl-Muminin ərziliyin məhzərizə bu cələsədə əvvəlin şəxsiyyət ki, Peyğəmbərə iman gətirir. Mənə elə gəlir ki, acaq 10 yaşı olardı. Bəli, Hazreti. 10 yaşı var, dəyir. 10 yaşında, bəli, tam hazırlığın Həzrəti Peyğəmbər, salavatullahi salam aleyhə, elam elədi və tam hazır olduğunu. Vəfadarlığını görsətdi. Acaq, faydalanacaq sizin gözəl söhbətlərinizdən bu vaxta. Əz və hürmət tamaşaçılar, reportaj bölməmiz hazırdır. Birlikdə izləyək, qayıdıb yenə də sizinlə birlikdə olacaq. Buyurun. Ayın sultanı Ramazan ayı dua ayıdır. Dua insanla uca yaradan arasında bir bağlantıdır. Allah Teala Kur'an-ı Kerim'də buyurmuşlar: "Çağırın məni ta sizin istəyinizi yerinə yetirim." Mübarək orucluq ayında möminlər böyük Tanrı dərgahına əl uzadır və öz hacətlərini tələb edirlər. Bu gözəl ayda bir çoxları öz şəxsi və ailə ilə bağlı dualarından əlavə başqa ehtiyaclı kimsələri dua edirlər. Yoxsullar, kimsəsizlər, xəstələr, problemi olanlar bizim dualarımıza ehtiyac duyurlar. با توجه به این چی بلای کرونا دامنگیر کل مردم جهان و علی تخصیص شیعیان کشور علویمیز و کل شیعیان جهان اولوبتی با توجه به خسارتلری چی جهان وارد الی چوخلی درسلر ده وریبتی از جمله درسلر چی بیز کروندان اولابیل لوخ چی بیزه باشا سالدی و باشا تشتوخ چی Gələk çoxdər bir-birimizin qədrin biləx, çoxdər bir-birimizin kənarında olaq, çoxdər əhl-i beytin qədrin biləx. Koronadan qabaq çox rahatlər heyyətlərə gedəyiduq, çox rahatlər mərasimat məzhəbədə şirkət eləyiduq, çox rahatlər didobazidə gedəyiduq, siləyə ərham eləyiduq. Vəli, ələn bulan hamısını əlimizdən alıbdır. Eləyə billox, hala bir növ dərs oldu ki, bəd əz korona məvəddətlə, məhəbbətlə bir-birimizin kənarında olaq. Bəzi bərnamələr ki, bahis olayıq, biz bir-birimizdən fasilə açıq, bir-birimizdən xəbərimiz olmuyor. Bunları gələk, biz əlan təcrübə elədik, dərs alaq və bəhət əs korona yadımızdan çıxmıyor ki, nə qəd müşkülatımız var idi, vəli genə bahəm idik. Genə məvəddətimiz var idi, məhəbbətimiz var idi. Məhəbbətimizin çoxun əlimizdən alıbdır bir-birimizi. Ancından gələk görək, görə bilmiyox, çoxlu mərasimatda şirkət eləyə bilmiyox, çoxlu sadə olubdur, hətta təşkil cənazələrimiz. O gerdə həmaləş qəblən vardı, heyətlər ki, vardı, onlar hamısı tətil olub. Və burdan belə gəlb, birbirimizin qədrin biləq ondan sonra. Bir-birimizdən həmkarlıq eləyək. Ondan bir-birimizi o günlər ki, görəydi, o xoşbəxtilər ki, vardı, o gerdə həmaləş vardı, onlar ki, əldən gedibdə, onların qədrin biləq. Ondan böyüklərimiz zadını hələn bir cür olubdur ki, adam eləyəlmək öz xanavadəsinin, öz familinin yanına gedə, ondan sonra onlarla Qolu həmdərdi eləyəm. Gəndən-gəndə gələk biləxərə yaddan çıxartmayaq. Ondan o bir dələr ki, qolu məhrumiyyətdə yaşayıblar. Onları yad eləyək. Ondan öz səhbədəncimin qədrin biləx. Sanki bir də beləncim oritlər olanda adam bir-birini yad eləyək. Həmməşə bir-birinin fikrində olar. Hər bir ağızdan bir dua səslənir, hər bir duanın öz təsiri vardır. Möminlər öncə başqa insanları dua edirlər.
Bu günlər bir çoxları korona xəstəliyindən əziyyət çəkirlər. Allah Teala'dan onlara şəfa diləyirik. Mübarək Ramazan ayında oruç tutanlar əsas dualarından biri korona xəstəliyinin məhv edilməsidir. Xəstə insanlardan başqa bütün ehtiyaclı insanları da dua edək və Allahdan onlara yardım istəyək. Bismillahirrahmanirrahim. Ya Rahman, Ya Rahim. Barilaha affelem şermendiyem. Barilaha affelem şermendiyem. Dercehümden kovmam asi ben diyem. Ey gelmişem dergahı men ya kerim, gelmişem dergahı men ya kerim, men hata kavram Ali sen sen rahim, ey mehriban Allah'ım. Ey ben seni verrem gezem, bu mahu Mahi rahmetim açık dergahım, ey dur şermisarım, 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 diden ciryan gelmişim, bir karar. Hudayi men halcetim var diyeyim, eya sahib çereyim, halcetim var diyeyim, eya sahib çereyim, ayrı dergaha kapımdan gitmereyim, ayrı dergaha kapına gitmereyim. Ey, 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 aman, ay, aman. Eyleyip benden huzurumdan hata
hatasın. Sen hatasın, affedip sen ey Kuda. Eyleyip ben dön huzurunda hatam. Sen hatasın affedip sen ey Kuda, ay bağışlayan Allah'ım, gelmişem kapuam. Var yeri sübhü mesam şükür eyleyem. Ruzu şab az değilsen zikr eyleyem. Şab azdı sen zikr eyleyem. Ey bağır ilan be Hüseyin o be Hasan, beni mahşerde kasmet sofi gübim menden yarab. Tayyiballah fasakum inşallah Hacı Abdullahi. Az tamaşaçılar, bugünkü meddahımız eminim ki hamsamınız tanıyırsınız. Təqdim eləmək ehtiyac yoxdur. Cənab Atabək Abdullahi bizim bugünkü verilişimizin. Daha çok hoş gelmişsiniz verilişimize. Çok güzel faydalandık sizin bu Ləhn-i Davudi. Çok güzel nəğmənizdən qidalandı ruhumuz. Çok Allah kabul eylesin. Allah kabul çok sağ olun. Aziz tamaşaçılar, Cənab Abdullahi bizim o güzel, demək olar, ədəbli və ziyalı məddahlarımızdandır. Allah vücuduna bəla yetirməsin inşallah. Biz də faydalanaq gözəl səsindən. Ancaq əzizlər, bu məddahlıqdan sonra bu mələkuti anlarda hamınızdan iltimas dua varımızdır. Birlikdə eşidirik Bakı üfüqü ilə Məğrib azanı. Buyurun. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, أشهد أن لا إله إلا الله أشهد أن لا أشهد أن محمد رسول الله أشهد أشهد أن عليا ولي الله
أشهد أن علي حجة الله حي على الصلاة Bəli, əziz və hörmətli tamaşaçılar, taat və ibadətləriniz Haqq dərgahında qəbul olsun. Bizim də sizdən bu mənəvi və gözəl anlarda iltiması, dua varımızdır. Bax belə, oruç duayının 20, demək olar ki, bir gününü yaşadıq və haradasa bir neçə gündən sonra bu rəhmət ayda sona çatır. Xoş olsun adamın halına ki, bu ayın fiyuzatından, bəhrələrindən kifayət qədər pay götürməyi bacarmışdır. Hocam hazırlar, stüdyomuzda güzel qonaqlarımız var, size təqdim elədim. Faydalandıq güzel demiyorlar ki, nöqteyi nəzərlərindən Hacı Əlizadənin ve Cənab Abdullahın güzel sesinden. Cənab Əlizadə, Hacı Ağa, biz Əli Aleyhisselamı cəngilərdə, cəngavər, Xeybər qapısı demiyorlar ki, macerası ve Əmr ibn Əbdəvət, Mərhəb. Əli'dən bunları görmüşük. Əli necə bir şəxsiyyətdir, necə bir pəhlivandır. Ancaq Hz. Əli Aleyhisselamın bir tərəfi məzlumiyyətdir. 25 ilə yaxın, səhv edirəmsə siz düzəliş verin. 25 il evdə qalır. Fars sözündə desə, xanənişin olur, evdə oturur. Məzlumiyyəti siz deyin, mən artıq danışmayayım. Hazreti Ali'nin məzlumiyyəti barədə bizə danışın. Ərz edəyim xidmət söyə Cənab Əli. Əmir Aleyhisselamın gəlir biz məzlumiyyətinə işarə eləyək. Lazımdır ki, bu sözü, bu məzlum ləqəbin görək kim verib. Bizim əyəmələrimizin çoxlu əlqabı olub. Əmma Əmir Aleyhisselamın əlqabı çox çoxdur. Ki, İmam Hadi ağa bu əlqabın birini deyər, əvvəlin məzlumi aləm. Çox bətər bir sözdür. Dünyanın ilk məzlum aləm. Niyə deyilir əvvəli məzlum aləm? Buna görə ki, bu təvəccü, bu şücaət-i Əmir Aleyhisselamda var idi, dirayət-i Əmir Əl-Müminində var idi. Əxlaq, rəftar, elm, bordubari, təqva, hər nə Əmir Aleyhisselamda xilas olub da, belənsib şəxsiyyətin niyə məzlumdur? Buna görə ki, xilafət belənsi şəxsiyyətdən vəsb oldu.
əmələn xilafəti Əmir Əleyhisselamın əlindən aldılar. Vilayəti Əmir Əleyhisselamın əlindən aldılar. Ta bais oldu ki, Əmir Əleyhisselam 25 il xanənişin oldu. İmam olasan, elmin elmi lədunni ola, hüccət-i ilahi olasan, zərrat-i... Göylərin, səmaların, yolun, yerdən... Yerin, göyün, zərratın biləsən, amma səndən istifadə olunmaya bozor ki, tərin, böyük tərin məzlumiyyət bəray bir dənə imam-ı məzlumdur. Və zülmüdür Peyğəmbərin ümmətinə. Ümmətinə. Peyğəmbər bəzən biz o müanidlərdən, düşmənlərimizdən, bir iddə o şəxsləri ki, bizə irad eləyirlər, bəzən danışırlar, tik atırlar, söz atırlar. Biz onlara deyirik, Peyğəmbər yalan danışar, deyirlər, yox. Deyirik, o Peyğəmbər deyir, əl-xuləfa o bədi isna əşər. Xuləfa məndən sonra 12 nəfərdir. Əvvəli hom Əli, əvvəli Əli idi. Xoş, biz baxırıq, Bəni Əbbasda bunu görə bilmirik. Bəni Üməyyədə bu yoxdur. Tənha 12 nəfər harada düzəlir? Bəni Haşim tayfasında. Buyurur, əvvəli Əli, Peyğəmbər bir dənə saydılır, ta yetişək İmam-ı Zaman ağa, Həzrəti Məhdi əleyhissalamı. İstəyəm bunu deyəm. İmam olasan, Peyğəmbər səni özünə canişin intiqab eləyə, özün səndən sonra vəli bilə, sənin həqqiyi qəsb eləyələr, 25 il evində əyləşəsən, bu böyüklərin məzlumdur bərabirdən İmam-ı Məsum. Ya xeyr, gözü baxa-baxa namusun vuralar, qapısını yandıralar. Mən bəyni və bəynəllah bunu tamaşasılarımıza ərz eləyəm, qeyrətli kişilərimizə ərz eləyirəm. Biz hangimiz qəbul eləyərik bunu ki, bizim gözümüz görə-görə bizim qadınımızı vuralar, bizim namusumuzu vuralar. Əli, Əli kimi bir şəxsiyyət. Əmir Əl-Mömin əgər, şahit bir də deyə o şücaəti ki, var idi, niyə Əmir Əleyhisselam düşmənlə mübarizə eləməkdir? Yox, Peyğəmbər vəsiyyət eləmişdi. Əli, məndən sonra sənin başına belə oyunlar gələcək, məbada dəst bir qəbz olasan. Əmir Əl-Mömin əgər, İslamı, dini, yolu, siratı öz nəfsinə və öz istəyinə demələr üstün tutmaqdır da, elədir. Düzdür. Kamilən fərmaşı səhiyyətdir. Mən sözüm burada idi ayələvi, əziz dostlarımızın xidmətinə, tamaşaçılarımızın xidmətinə ki, Əmir Əl-Mömini görürük cəngilərdə nəfər əvvəldir. Təqvada nəfər əvvəldir, elmidə əvvəldir. Hər nəyinə baxırıq Əmir Əl-İslamı siyrəsinə, zindəcidə xanavadəsində öz uşağına, xanımına zülm eləmir. Uşağı ilə mehribanlıqla danışır. Ayə sərihi Qur'an ki, buyuruyor, İnnəllaha yəmuru bil ədli və lihsan, ədaləti xanavadada mürat eləyir. Əmir Əl-Möminin Ağa Əliyə ibn Əbi Talib əleyhissalam zamanı gəlir, hükumətə iş üstünə gəlir, 4 il 9 ay yazıqlar ərz eləyir məhzər üzrə, ədalət oc tapı. Əgər məmalik İslamı, dünya İslamı, hükumətə İslamı əgər istəyirlər, siri yəməli Əhl-i Beyt Peyğəmbər ələt təxsi Əmir Əl-Möminin qabacıdırlar, Əlinin ədalətidir. Ki, neçə nəfər istehzar var, öz qonağı gəldi, ərz eləyim, şəm yanıydı, o şəm nimə suxdəni, yanan şəm xamış elədi, ayrı şəmi roşən elədi, yandırdı. Dedilər, ağa, bu şəm yanıydı, dəbə onu niyəsən xamış elədi? Bu qədər diqqətlə niyə söndürdün? Dedi, o şəm Beytulmalın idi, siz mənim şəxsi qonağımsız. Çün Beytulmalın idi, mən onu xamış elədim ta öz şəxsi şəmimi yandıram, özümə sahib olan şəmi yandıram. Bu əndazə yəni. Mən istəyəm bunu deyəm, Camiyyə İslamiyyə, Məmalikəyə İslamiyyə, xanavadələrimizə məxsusən, ailələrimizə, ailələrimiz ədalətlə, balalarından rəftar eləyələr, camiyədə ədalətlə rəftar eləyələr, həmsayələrimiz, qonşularımız, hamısının haqqı var bizim boynumuzda. Cəsarət edirəm sizin məhsərinizdə, sözünüzə müdaxilə edirəm. Quranın ayəsi yadıma düşdü ki, buyurur, ədalət hər şeydən Allaha yaxındır, yəni ədalət Allahın bəyəndiyi işdir. Bəli, bizim ədalət əsası qəziyyəmizdir. Dinimizin ən böyük fəlsəfəsi ədalətdir. İndi bu ədalət xanavadada, özün gərək ailədə görsə də, camiyədə, öz danışıqlarımızda, baxışıqlarımızda, xanavadamızda, ailəmizdə görürük bəzən atadır, anadır, uşağın birin yaxşı sevir, birin ərz eləyəm xidmətcə yaxşı baxmır uşağa. Ya səhmi föləndə, birinə yaxşı verir, birinə yaxşı təluq tapmır. Bunlar ərz eləyəm məhsərcə düzəlməz məgər bu iki ayat-ı Qur'an görsə də zindəcimizdə, necə ki, Əmir Əl-Möminin zindəcisində görsə deyil. Bunları dedim buna xatir ki, belənsi bir şəxsiyyəti ki, cəngilər ərsəsində, müharibə ərsəsində, Əmir Əleyhisselam tənha fərmanda et, bizim Ayətullah Seyyid Həsən Ağa Amil Allah ömrünə bərəkət versin, həmişə deyər ki, tənha fərmanda et ki, şəb-i əməliyyat, müharibə gecəsi, ərzilim, mürəxəsi veribdi, Əmir Əl-Möminindir. Cəngiləri o qəd yubadardı, yəni kişi idi cəngidə, kişi təmam əyar. Düşmənə həmli eləməzdi, sual eləyərdi səhabələr dövrəsində ağa və qaranlıqladıyaq və nə eləyək? Həzrət burada əvvələ mən istəməyəm, cəngin başlayanı mən olam. Nə gözəldir bu hərəkət. Cəngin başlayanı əvvələn istəməyən mən olan qaçanı da qovmazmış. Qaçanı qovmazdır. Zərihinin eşitmişik ki, o demək olar ki, müharibə paltarının
da arkası yok olmuş. Biz bunları sizlerden öğrenmişiz. Çok güzel. Allah belense bir şahsiyet bize büyük nimetti. Allah inşallah tevfik verir bu gecelerde istiyaç Emir Aleyhisselam'ın davamçılarından karar versin inşallah. Biz de tesir edelim inşallah. Bereketlenir hayatımız. İnşallah. İnşallah. Demek var ki cismimiz. Azizler müsabaka bölmemiz hazırdı. Birlikte izleyelim. Kaydıp yine de sizin kulluğunuzda olacak. Buyurun. Kur'an-ı Kerim'in 2,5 cüzünü özündə cəm edən surənin adı nədir? Bəli, əzizlər, izlədik birlikdə müsabiqə bölməmizi. İnşallah düzgün cavabı bizim WhatsApp ünvanımıza göndərin. İnşallah ki, mübarək fitir bayramında siz bizim qalibimiz olacaqsınız inşallah. Əzizlər, bizim verilişlə əlaqədə olun, öz nöqtəyi nəzərlərinizi bizlə paylaşın və təkliflərinizi, tənqidlərinizi bizə buyurun lütfən. Ancaq stüdyomuzda iki dəyərli qonağımız var, çox faydalandıq. Hazreti Hüccətül İslam və Müslümin Hacı Əlizadənin gözəl fərmayişlərindən və gözəl demək olar ki, sözlərindən və həmçinin Cənab-ı Ətabək Abdullahi bizim gözəl məddahlarımızdan. Cənab Abdullahi, çox gözəl faydalandıq sizin o gözəl səsinizdən. Demək olar ki, bu günlər tam şəkildə məlumdur da. Bu gecə Hazreti Əli Əleyhisselamın Şam-ı Qəribanı və Kufədə indi vəziyyət necədir? Siz bizdən yaxşı tamaşaçılarımıza izah edə bilərsiniz. Buyurun, bu gecə artıq məncə danışmağa gəlməz. Sizdən eşidək. Buyurun. Mən salam deyirəm umum tamaşaçılar və mümin və müminə, bazı qardaşların huzuruna. Allah bu gecənin fiyuzatından heç birimizi, məxsusən əli şiyələrin oruç tutub və namaz qılan əzizlərimizi ayrı salmasın inşallah. Buyurduğunuz kimi bu gecə Əlinin evində çaraq yanmaz. Çün Əli bu gecə qaranlıq evə getməlidir. Əlinin balaları bu gecə yaslıdırlar, yas saxlayıblar. Ona baxanda bizlər də gələk, yaslı olaq, yas saxlayaq. Şiə yetim olubdur. Və şiələr də bu gecə yas saxlamadılar Əlisinə, öz imaminə, öz rəhbərinə, əmir-əl-müminin. Şahkar-ı xilqətə xəllam qeyç daldır əlim tacdar mülk-i tohi düşübdü səs gəlin ayşi ələr Əli öldü düşübdü səs gəlin ayşi ələr Əli öldü sütun edinə yetişdi xətər Əli öldü
boyandı kan ile mehrabda cemalülle. Cefayı hasm ile vekdi ser Ali öldü. Yetim uşaklara bir de taam kim verecek? O bağır kanları kim dindirer? Ali öldü. Bu gece Ali'nin öz balalarından da beter. Kufenin yetimleri baba vay deyip ağlayırlar. Ali'nin evinde kıyametti. Balalar baş başa verip ağlayırlar. Ya eman-ı zaman, ele ki Ali'ni mescidde yar elediler. Balalar hemrahi elediler Ali'ni eve terep. Bir neçe kadem kalanda eve Ali buyurdu Hasan can, beni koyunuz ayağımla var dolum evime. Beni Zeynep bu halde görse kalbi yanar, balam korkar. Garaz götürdüler Mevlani menzile sari. Yığıştı döresine Gamze'de balaları. Alıp kucağa Ali başını kızı Zeynep'e. Babasını okşurup bu dilleriyle zinete ab. Atanın yaraşığı Ali'nin o yaralı başını alıp kucağına. Dodakları koyayı atanın yaralı başına baş öğrensin. Baba bu parçalana ya baş balon gruba. Bu kan tutan gözüme karşı ve balon kurban ay baba. Lay lay babam lay lay. Baktı baktı babam dilinden zekri alel berri ve balon kurban. Ay baba kuyulara dedi cün sırrı ve balon kurban arz edirem. Ay Ali'nin bu gece yan saklayanları, ay seslerin Hasan'ın sesine koşanlar. Ali başında fakat onda bir yara vardı. Ama Hüseyin yarasından yok idi mizan. Ali'ni balaları okşadı ağladı. Ama Hüseyin ölende, Hüseyin ölende vuran cedir dalıya. Ayrısı gelir kabağa. Salıp diyara nefesden o şayet şani. İltimas edo Ali ölende hanım Zeynep'i vuran yok idi. Ey veli-i Huda hallele bu muemmani. Ama Hüseyin'in balaları ağladıkça başlara gemti değdi. Ya Allah ey vay Hüseyin. Allahümme salli ala Muhammed ve ala Muhammed. Teyballah anfasakum. Çok güzel faydalandı Allah sizin təsir nəfəsinizi artıq eləsin. Həqiqətən gözəl bir hal-hava bəxş elədin. Bizi apardın o həzrətin evinə, bizi apardın o
demək olar ki, o musibəti bizə demək olar ki, göstərdi. Allah vücuduna bəla yetirməsin. Qabul olsun inşallah. Abdullahı qardaşım, Allah təsir nəfəsi artıq eləsin inşallah. Hacı ayı Əlizadəyə əziz, çox gözəl faydalandıq. Cənab Abdullahın gözəl səsindən siz də təsirləndiniz. İltimas dua eləyirik. Həzrətin məzlumiyyətindən buyurdunuz. İndi təvəssül haqqında mən istərdim 2-3 dəqiqə faydalanaq məhsərinizdən. Necə təvəssül edək? Biz necə yapışaq Həzrətin əyinmələrimizinə təyinə? Ərz edəyim xidmətçə, mən təşəkkür edəyim Ay Abdullahdan və Cənabızdan Ay Ələvi. Çox ali ləhzələri keçirdik burada. Allah hamızlarımıza tofiq verə inşallah bu mərifi, bu vəxtləri, bu günləri dərk edək. Təvəssül haqqına gəl biz istəyək, işarə eləyək. Əziz və hürmətli tamaşaçılarımız bilirlər ki, Allah Quranda sərahətlə buyuruyor. Vəbtəu iləyhil vəsilə. Peyğəmbərə buyurur. Vəsilə bizə buyurur ki, vəsilə intiqab eləyin. Əgər müşkülə qaldınız, giriftarçılığınız oldu, vəsilə ola. Vəsilə bizə behtərin olgu, behtərin şəxslər Peyğəmbər və Ali Peyğəmbərdir. Bunları biz üçün kamil insandılar. Evet, başka vəsilələr bizdə var. Həcc kimi vəsilələrimiz var. Zəkat var, namaz var, ərzəli. Bunların kənarında da, üçün əmir ilə İslamı istəyirəm, bən deyirəm Əhl-i Beytə, ki, bunların kənarında Əhl-i Beyt bizə qəşəh vəsilədir. Buna görə ki, kamil bir insandılar. Kamil insandı, namazı var, orucu var, həccı var, ərzəli xidmətçə, yətimin əlindən tutmaq var, köməhlici var, ta ilə axər. Ərzəli məhzərcə Allah Quranda buyurur. Vəsilə intiqab edin, müşkülə qaldız ya Peyğəmbər, bu ümmət müşkülə qaldı, səndən istəsələr və sən məni Peyğəmbər Allahdan istəsin, mən nə elərəm, icabət yetirirəm. Allah Quranda ayrı yerdə buyurur, od-uni yəstəcəbləkum, çağırın məni sizi istəcabət edin. Çağırmaq ərz edin məhzərcə buna görədir ki, bəli, biz Allahdan nəcva edirik, istəyirik və Allahın gözəl bəndələrin vasitə aparırıq, yəni Allah bizi buna görə bağışla. İstihzar varızdır. Hz. Yaqub əleyhissalamın cəryanında ayı sərih Quranda buyurur balaları Yaqubun. Ya əbana, istəxfir ləna. Yəni sən bizə istihbar edin. Sən düş bizim qabağımıza, sən Allaha dinən Allah bizi bağışlasın. Sən Allahdan tələb elə ki, Allah bizi bağışlasın. Əhsən, biz xətakarıq. O zaman ki, bilirlər... Yəni bizim Quranda da neçə yerdə buyurursunuz ki, bu təvəssülə... Təvəssül vardır, vardır, vardır. Çün bizə bəzən irad edirlər, niyə Əliyinin qapısına gidsiniz, niyə Hüseyinin qapısına, niyə İmam Həsən Ağan, Əymənin qapısına. Biz bu vəziyyətdə, və gərinə biz uluhiyyətə qail deyirik. Əgər biri uluhiyyətə qail olə, biz onlar Allah bilək, çiqətdən kafərdir. Vəli əzunca ki, bunlar Allahın salih bəndələdirlər, Allahın höccətləridirlər yer üzündə. Ərz eləyim xidmətçə, bir iddə məarif, dinin bizə məarifləri nə mənədir? Namazdır, oruçdur, Qurandır, ərz eləyim cəhaddır, Allah yolunda zəncələ məqliqdir. Bunların hamısı ərz eləyim xidmətçə, bir iddə fərizələr, vacibatlar, bunlar da bizə vəsilədir. Bunların hamısı kamili gəlib təcəlli tapıb, özün görsədib Əymi Məsumin əleyhissalamda. Biz ona görə yapışırıq Əhl-i Beytin damənindən. Çəng vururuq bunların damənində və bunları Allaha vasitə, feyz qərar veririk. Tab, nə eləyə? Bizi bağışlayı Allah. Bunların hürmətinə xatir. Onların da duaları Quran ayəsində görə yenə də bilirik ki, müstəcabdır Peyğəmbərin. Bəli, qətən və yəqinən. Birinə də şahirliyim Ayələvi. Vaxtımız yoxdur acaba. Xaş eləyirəm. Xaş eləyirəm. Xaş eləyirəm. İnşallah növbəti verir. Çox təşəkkür edirik. Xaş eləyirəm. Allah sizə də qəbul edəsin. Əlləriz ağırmasın. Məmnunlar. Sizə də öz təşəkkürümüzü bildirik. Çox faydalandıq gözəl səsinizdən. Əz və hörmətli tamaşaçılar, bugünə bu qədər. Hamınızdan iltimas dua varımızdır bu əziz gecələrdə. Dualarda bir-birinizi unutmayın. Həstələri unutmayın. Həqqi boynumuzda olan valideynlərimizi unutmayın. Hamınızdan iltimas dua. Sağ olun.